Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. İyunun 6-da yayılan xəbərdə məlum oldu ki, Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin rəisi Daxili Xidmət General Mayoru Füzuli Əsədov təqaüdə göndərilib. Bununla bağlı Fövqəladə Hallar Naziri General Polkovnik Kəmaləddin Heydərov əmr imzalayıb. Əmrə əsasən Füzuli Əsədov xidmətdə olmanın son yaş həddi ilə əlaqədar təqaüdə göndərilib. Nazirin digər bir əmri ilə isə Finnin Dövlət Yanğın Nəzarəti Xidmətinin rəisi Daxili Xidmət General Mayor Hikmət Abbasov tutduğu vəzifədən azad edilərək Dövlət Yanğından Mühafizə Xidmətinə rəis təyin edilib. Hikmət Abbasovun yerinə də təyinat olub. Belə ki, FHN Dövlət Yanğın Nəzarəti Xidmətinin rəis müavini Daxili Xidmət Polkovniki Akşin Kazımov Dövlət Yanğın Nəzarəti Xidmətinə rəis təyin edilib. Məlumatda iddia olunur ki, General Füzuli Əsədovun işdən çıxarılmasının arxasında başqa səbəb var.